milletimden üzr istəyirəm bu vəziyyət səviyyədə çıxıram, çıxış eləyirəm. Məni polis əməkdaşı bu günə qoyub. Adın tanımaz, staj leytenantdır, bilmirəm nədir. Polis binasının qabağında məni bu vəziyyətə qoyublar. Xahiş edirəm, səsimə səs verin. Rayonlarda məmur öz başnalıqları davam edir. Kanalımıza müraciət edən Biləsuvar rayon sakini, 2-ci qrup Qarabağ qazisi Adil Hüseynov bildirir ki, yaşadıkları rayonda onları incidirlər. Qardaşları Qarabağ qazisi olmalarına rəğmən, onlara iyul ayında 2 günlük həbs cəzası verilərək, bu cəza 3 aya qədər uzadılıb. Vətəndaş üstbaşının dağınıq olmasına görə üzr istəyərək, bunun polis əməkdaşları tərəfindən edildiyini də əlavə edib. Ayın biri biz gelmişik Xoşbəxt Ağayevin yanına, qardaşım Mahir, Hüseynov Mahirlə, 2-ci qrup əlildir. Biz dərman götürmək üçün, dərman məqsədinə gedmişik. Onun yoldaşı qardaşıma deyib ki, başı kəsib, pəncərədən tullayıram, bizim üstümüzə hücum çəkilir. Biz polisə müraciət edirik, polis gəlir. Polisin yanında, polis əməkdaşlarının yanında bizim başımız, qardaşıma deyir ki, başlığı kəsib tullayacağım. Xahiş edirəm, bizə səsimizə səs verin. Biz də izahat vermişik, onlar da. O bizi şərib, qardaşımın 7-ci ayın 11-i. Qardaşımı atıblar içəri, səhər-səhər qardaşıma çörək apardığımız yerdə. Demişəm, məllim, polis əməkdaşlar deyib götürür, rədd elə buradan çörəyi ümərəyi. Bizi lalaki sözlərlə təhqir edir. Qardaşımı, ikinci qardaşım Hüseynov, Hüseyni də atıblar içəri. Xahiş edirəm, səsimizə səs verin. Deyir, ged, hara deyirsən, deyir, dünyanın bu qarışacağın vaxtı istifadə edib, cəmatı şəhərləyib, belə atırlar içəri. Prokurorun yüzünün qabılına yazılmışam, qabıl eləmir. Rəsin yanına gedirəm, qabıl eləmir. Və biz dərzimizi cənab prezident sizə çatdırıram. Xahiş edirəm, nazirlər. Məmurlar, xahiş edirəm, bizə kömək eləyir. Biz əmimiz heç sat istəmirik. Xahiş edirəm, yer ayrılsın biz ailə uşağıyla, gedək yerləşdirsin bizi. Bilək ki, da çöldə qanamız yox, hamımız həbsliyik. Xoşbəxt Ağayev bizi məhv eləyib. Bizi incidir, dərmanımızı vermir vaxtı-vaxtında. 4 aydır gəlir mənim kartikamı itirmişdi. Ayın biri gedmişdi, ikisi, ayın biri polisə düşmüşdü, ikisi deyir, kartikom buradadır. Gəlin yoxlansın, xahiş edirəm. Vəfa doktorun adı ilə mənə kartika yazıb, vəfa tapşırıq verdi, zəng elədi. Xahiş edirəm, bu belə haqsız olun. Məni polis əməkdaşı bu günə qoyub, millətimdən üzr istəyirəm bu vəziyyət səviyyədə çıxıram, çıxış eləyirəm. Məni polis əməkdaşı bu günə qoyub. Adın tanımaz, staj leytenantdır, bilmirəm nədir. Polis binasının qabağında məni bu vəziyyətə qoyublar. Xahiş edirəm, səsimə səs verin. Məni bizim ailəni saxlaya bilmirəm, ailə başsız qalıb. Qardaşım şəhid olsaydı, mən yanmazdım, haqsızlıq məni yandırır. Şikayətçi ölkə başçısı İlham Əliyev, 1-ci vitse prezident Mehriban Əliyeva və adiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və bu özbaşınalıqların aradan qaldırılmasını xahiş edir. Xahiş edirəm, mənə kömək edirəm. Səsimə səs verim, cənab prezident, cənab Mehriban Əliyev, cənab nazirlər. Qardaşımı qanunsuz tutub atıblar, 2 sutka verilmişdi, 48 saat. İndi uzadıblar, deyir, 3 ay işə baxılacaq. Xahiş edirəm mənə.